Salam dəyər yayınlarım. Sınaq 6, 5-ci sinif məntiq suallarının deməli doğru cavablarına baxırıq. Keçək cavablara. Deməli 76-cı sualda 76-cı sualda doğru cavabımız olar deməli. Burada olacaq D variantı. 77-ci sual. 77-ci sualda deməli burada bizdən ulduzun yerinə olar 23. 78-ci sualda olacaq. Deməli A plus B cəmini soruşur. A plus B cəmi. Deməli. O zaman olar 32. 79-cu sualda Novruz, torpaq, bayram. Deməli burada bizdən soruşar. O zaman olar R birinci gələn variant çıxdı. B variantı. Doğru cavab B variantı. 80-ci sualda doğru cavabımız olar. Deməli A variantı. 81-də doğru cavabımız olar D variantı. 82. 82-ci sualda deməli burada olar C variantı. 83 olacaq deməli B variantı. 84-də olacaq 1, 11 B variantı. 85. 85-də də həmçinin olacaq 85-də. Aha, birinci fiqur. İkinci fiqur alınmışdır. 85-də də olar C variantı. Bu qədər. Hər birinizə uğurlar.